Kardioloji rehabilitasiya bir çox xəstəliklərin müalicəsində və profilaktikasında insanın fiziki rezervlərindən istifadə edən ən effektiv və müasir müalicə metodudur. Kardioloji rehabilitasiya ürəyin işimik xəstəlikləri, miokard infarktı, açıq ürək əməliyyatlarından sonraki vəziyyətlər, stent invaziyalarından sonraki vəziyyətlər, təzyiq xəstəlikləri, stenokardiyanın müxtəlif növləri, xroniki ürək çatmamazlığı, dilatasyon kardiomiopatiyaları, aşağı ətrafların aterosklerozu xəstəlikləri zamanı müalicəsində effektiv metodikadır. Müxtəlif ürək şikayətləri hiss etdiyiniz zaman, ürək döyüntü, ürək ağrıları, təngi nəfəsli, halsızlıq, yorğunluq, mütləq həkim kardiologa müraciət edin. Çünki bu ağır ürək xəstəliklərinin başlanacağı ola bilər, ürək əməliyyatlarına gətirib çıxara bilər və hətta ölümlə nəticələnə bilər. Açıq ürək əməliyyatları, stent implantasiyası, aritmiya əleyhinə başqa aparatların implantasiyası, ağır infarktlardan sonra keçirilən kardiorehabilitasiya risklərin və fəsadları minimuma çatdıran və insanı normal həyata qaytaran yeganə müalicə metodudur.